Olab. Heç kim yox, yoxdur. Həm Sürücülük məktəbində gözətçi işləyən 58 yaşlı Eldar Səfərov deyir ki, məktəbə gedib gələn bir şəxs ondan Səbinə adlı xanıma kömək etməsini xahiş edib. Bildirib ki, qadına rayona getmək üçün 15 manat lazımdır. Eldar Səfərov maaşını bir neçə saatdan sonra alacağını və alan kimi ona kömək edə biləcəyini deyib. Maaşını alan Eldar həmin qadınla Nərimanov metro stansiyasının yaxınlığında görüşüb. Bu zaman qadına yardım etməsini xahiş edən şəxs də orada olub. O Eldar Səfərovun mobil telefonunu əlindən alıb və üzərində olan 498 manatı uğurlayaraq əraziden kaçır. Telefon götürürüm, sonra iki tane yumruk vurur bana, ben yıxılıram. Bir tane tepi vurur, lab yıxılıram, elini salır sol cibine, götürür kaç bloku. Girdim, pulum yoktu, görürsün ne kadar pul değil. Taksiye eləşib ərazini gəzən Səfərov onu yaxalasa da ətrafdakıların təkidi ilə onu bırakıb. Daha sonra isə Səbinə adlı xanımı tutub. Ancaq tanımadığı gənclər qadının polis idarəsinə aparılmasına mani olublar. Mən orada oğlanı yaxaladım. Oğlan yaxalarında talpa yığıldı üstüne. Bizi zəng elə polis azar da, heç kim zəng eləmədi. Bir 60-70 evə yığılmışdı. Oğlan olsun, dükkanın yerisi deyir ki, bırak geçsin. Orada çekili un düşdü. Mən onu bıraktım. Kız dükkanına onun yaxasından tutam. Deyirəm, gedek o harada yaşayır, gedek orada. Yola keçəndə girdi parkın içine. Orada cavan-cavan uşaqlar götürdülər mənim elimdən. Kızı, deyir, bırak. Deyirəm, mənə uğrayıblar axı mənimlə. Sənətimi, pulumu, hamısını. Oğlum uşaqlar aldı əlindən, kız da kaçtı. Zərər çəkən deyir ki, soyğunçuluq edən şəxsin adı Elşaddır və o özünü 16-cı polis bölməsinin əməkdaşı kimi təqdim edib. Fakla bağlı Nərimanov rayon polis idarəsinə müraciət olunub, idarədən həmin şəxslərin yaxın zamanlarda tutularaq istintaqa cəlb ediləcəklərini bildiriblər. Cəlilabad rayonunda həmyerlisi olan qadını evində döyən şəxs saxlanılıb.